problemlerden biri ondan ibaret ki biz sürücüleri sanki bu görünen yerlerden kovalamışıq. Onlar gidip mahallelerde avtomobilleri necə geldi saxlayırlar, çünkü pul ödemek istemirlər. Orada ise kaos yaratmışıq. Yani bunu biz gəlin elə bir evi təmizləyirik, ziblik izlədirik. Lap belə loru dildə deyəndə. Yani bu yaxşı yanaşma deyil, bunu biz mütləq həll etməliyik. Ancaq ümumilikdə mən az parking layihəsini dəstəkləyirəm. Daha sonra avtobusların marşrutları seçilərkən, hərəkətləri seçilərkən çox təəssüf olsun ki, yanlışlara yol veririk. Məsələn, Yusif Səfərəliyev küçəsində avtobus gəlir Sevgi Parkının qarşısında sərnişini götürür və ya düşürür. Daha sonra sola hərəkət edərək geri qayıdır. Tıxac yaranır. Tıxac zamanı demək olar ki, avtomobillər bəlkə 2-3-5 dəqiqə orada məcburi şəkildə dayanmalı olur ki, həmin avtobusa yol versin. Ancaq avtobus getsə Baybək prospektində, körpünün altından fırlanaraq gəlsə, 2 dəqiqə vaxt sərf eləmiş olur. Ancaq tıxacın qarşısını alır. Buna bənzər mən onlarla misal çəkə bilərəm ki, bunu məncə həll etməliyik. Yəni bunu kimlərsə biz eləməli deyilik də, yəni aidiyyatı şəxslər və aidiyyatı qurumlar bu problemi görməlidir və həll etməlidir. Əks təqdirdə bir daha qeydirəm, biz tıxac problemini həll edə bilməyəcəyik. Mən təşəkkür edirəm şəhərlər arası dəmir yolu xidmətlərinin və sürətli qatarların işə düşməsi həqiqətən çox yaxşı oldu. Hətta bizə deyirlər ki, ümumiyyətlə bu düzgün layihə deyil, bilə qiymətlər çox bahadır. Ancaq bu günlərim mən Gəncəyə getmək istəyəndə 100 manatlıq bilet belə tapa bilmirəm. Yer yoxdur, çünki artıq Akstafiyaya qədər hərəkət edir və ona görə sərnişinlər bilet tapa bilmir. Ona görə mən təklif edirəm, necə ki, Bakıya səfər eləyən, Bakıdan Gəncəyə, Akstafiyaya səfər eləyən sərnişinlər üçün nəzərə alınır ki, səhərdən çıxır qatarlar. Gəncədən də, Akstafadan da Bakıya səhərlər çıxan qatarlar olsa yaxşıdır ki, Gəncə, Akstafa, bizim digər rayon və şəhərlər yaşayan vətəndaşlarımız da gəlsinlər Bakıda, işlərini görsünlər, axşam da qayıdıb getsinlər. Yəni, əks təqdirdə belə çıxır ki, həmin vətəndaş gəlir Bakıda, otel tutmalıdır və yaxud qohumunun evində qalmalıdır və nəticə itibarda yenə də biz vətəndaşların istəklərini tam olaraq qarşılaya bilmirik. Bir də çox xahiş edirəm, mümkündürsə bu şəhərlər arası təyyarə reyslərini bərpa edək. Yəni, ən azından azalım gücü buna çatmırsa, digər şirkətlər var ki, özəl şirkətlər, sahibkarlar bunu etməyə hazırdırlar.